artıq bir aya yaxındır ki, qərb bölgəsində əksər yanacaq doldurma məntəqələrində benzinlə bağlı problem yaşanır. Bildirirlər ki, sentyabrın ilk günlərindən bölgədə yanacaq doldurma məntəqələri həmişə yanacaq götürdükləri həmin o neft baza sahəsindən yanacaq ala bilmir. Bəzi sahibkarlar məcbur qalıb yanacağı paytaxtdan aparsa da, bu da onları maddi ziyana salır. Problem nə ilə bağlıdır, nə vaxt həllini tapacaq, əməkdaşlarımız bunu öyrənməyə çalışır. 20 gündür neft bazalara yanacaq gəlmir. Özümüzün də maşınlarımız var, qabaq gedib neft bazaya əvvəlcədən pulu keçirirdik, sonra da gedib yanacağı götürürdük. İndi 20 gündür neft bazaya zəng eləyirik, deyir malımız yoxdur. Gəncəyə zəng eləyirik, deyir mal yoxdur. Gəncə Qazaq arası, Bakı arası bir yerdə neft bazalarda mal yoxdur. Sahibkarlar deyir ki, eyni vəziyyət bölgədəki bütün orta və kiçik həcimli yanacaq doldurma məntəqələrini əhatə edir. Sentyabrın birindən yanacaq əldə edə bilmirlər. İş o yerə çatıb ki, bəzi yanacaq doldurma məntəqələrinin sahibləri artıq fəaliyyətlərini belə dayandırmaq barədə düşünür. Paytaxtdan isə yanacaq gətirmək təxminən bir sahibkara 1000 manata başa gəlir. Bu da həm vaxt itkisi, həm də maddi zərər deməkdir. Sentyabrın əvvəlindən biz daim yanacaq aldığımız Qazaq nefti bazarda yanacaq yoxdur. Bunu da qat vaqonların olmamağına əlaqəndirirlər və məcburən Bakıdan gətirəsi oluruq və Bakıdan məsafə çox uzaqdır və nəqliyyat xərci çox baha başa gəlir və gələndə də yanacaq orada aldığımızdan az gəlir və bu cür problemlərlə üzləşirik. Deyirlər, dəmir yolu daşınma ilə bağlı problemlər var. İndi bunlar hər halda bir ortaq məxrəcə gəlib razılaşdılar. Bu sahibkarların da xeyrini olardı, dövlətin də, vericinin də xeyrini olardı ki, biz hamımız vergi ödəyəcəyik. Bəs belə getsə, hansı problemlə qarşılaşırlar? Belə getsə, təbii ki, bu boyda ziyanlıqla fəaliyyətimizi dayandırmalı olacaq. Axstafa, Qazax, Şəmkir və digər qərb rayonlarında da vəziyyət eynidir. Qazaxda neft bazaya yanacaq götürməyə gələn sahibkarlar əli boş qayıdır. Mənim şəxsən özümün evim dəmir yolunun yanında oluram. Hər zaman biz vaqon gəlməyini elə dəmir yolundan səs gələndə aynadan baxıram ki, vaqon gəldi. Hə, bugün yanacaq var deməli. İndi bəlkə də 20-25 gündür nə bir dənə vaqon görürük, nə bir dənə dəmir yoluna vaqon gəlir. İndi də qardaş, Bakıdan gedirik, buradan adam göndərsən, etibarnəmə verirsən. Gedirik, 2 günlərlə nöqtətdə qalırlar. Bir gün yanacaq olur, 2 gün olmur. Çox əziyyət çəkirik. Məsələ ilə bağlı müraciət etdiyik Sokar Petroliuma, Qapalı Səhmdar Cəmiyyətindən bildirildi ki, yanacaqla bağlı hər hansı çatışmazlıq yoxdur. Bütün neft bazası sahillərinin və yanacaq doldurma stansiyalarını tam təmin etmək miqdarında yanacaq ehtiyatı var. Hazırda daşınma ilə bağlı müəyyən problemlər yarandığından bölgələrə yanacaq təchizatında müvəqqəti fasilə yaranıb. Problem aradan qalxanda bütün bölgələrimizdə fəaliyyət göstərən neft bazaları yanacaqla təmin ediləcək. Hazırda sahibkarlar paytaxtda yerləşən 1 və 22 sayılı neft bazası sahələrindən yanacaq əldə edə bilər. Dəmir yollarından isə bildirildi ki, daxili daşınmaların vaxtında və təhlükəsiz həyata keçirilməsi üçün bütün zəruri resurslar var. Sifariş olduğu təqdirdə müvafiq qaydada icra olunacaq. Sadət Ayazqızı, Anar Sərvaz, Sənan Bəhrəmli, ATV Xəbər, Tovuz, Qazax.